Bugündən etibarən ölkədə məktəbə qədər təhsil müəssisələrində təlimin əyani forması bərpa olunur. Elə biz də Real Televiziyası olaraq hazırda 238 nömrəli bağçadayıq və burada da hazırda təlimin əyani forması aparılır. Elə bizim yanımızda 238 nömrəli dövlət bağçasının müdiri Rəfiqə İskəndərov var. Rəfiqə xanım, xoş gördük. Mən istərdim izah eləyəsiniz, ümumiyyətlə, bağçaların fəaliyyətə başlamasından bağlı hansı tədbirlər həyata görülüb? Bildiyimiz kimi müəyyən müddətdir ki, bağçalar fəaliyyətini dayandırılmışdır. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 15 fevral 2021-ci il tarixli qərarına əsasən təhsil müəssisələrinin fəaliyyəti bərpa olunmuşdur. Bununla əlaqədar bağçalarda sanitar təmizlik və dezinfeksiya işləri aparılmışdır. Rəhbərlik tərəfindən bağçaların fəaliyyəti üçün qoruyucu vasitələr, baxil, əlcək, təmassız termometr və maskalarla təmin edilmişdir. Nazirlər Kabinetinin qərarını əsas tutaraq rəhbərliyimiz tərəfindən lazım olan göstərişlər verilmiş, bağça maddi texniki vəsaitlərlə təmin edilmişdir. İstilik, su və elektrik enerjisi ilə əlaqədar heç bir problemimiz yoxdur. Demək olar ki, 15 fevral 2021-ci il qərarına əsasən tədris və təlim prosesinə tam hazırıq. Aydınlı, çox sağ olun, təşəkkür edəm sizə. Xatırladaq ki, bizimlə həm söhbət olan 238 nömrəli dövlət bağçasının müdiri Rəfiqə İskəndərov idi. Hazırda biz elə bağçada çəkiliş aparırıq. Kadrlarda gördüyünüz kimi burada uşaqlar arasında koronavirusa qarşı məsafələr gözlənmək şərti ilə təlimlər həyata keçirilir və bundan əlavə də divarlarda məlumat lövhələri yerləşdirilir və bu da uşaqların qayğısına qalmanın əsas göstəricilərindən biridir. Bir daha qeyd eləyək ki, artıq bugündən, yəni fevral ayının 15-dən etibarən ölkədə məktəbə qədər təhsil müəssisələrində təlimin əyani forması bərpa olunub və artıq bugündən etibarən bağçalar öz fəaliyyətini bərpa edib.